Cahanda bir panahı var. Her ahli halin bir kiblikahı var. Herkesin bir eşki, bir Allah'ı var. Benim Tanrım güzelliktir, sevgidir. Hüseyin Cavit. Özgürlük mücadelesi uğrunda öz doğma yurdundan sürgün olmaq, köç edib qurbət elində yaşamaq və qayıtmaq umudunu itirmək, vətən dediyin topraqlara ayaq basma arzusunu gündən günə əldən vermək, hər zaman insanın içində dərin bir həsrət duyğusu ilə birgə yaradıcılığın yüksəlməsi və mübarizə ruhunun coşmasına səbəb olmuşdur. 1937-1939 illəri arasında Sovyet Sosialist Cumhuriyyəti çatısı altında yaşayan Türk aydın və düşünürlər üçün ən qaranlıq dönəm sayılırdı. Bu illər arasında 1 milyona yaxın Türk şair, ədəbiyyatçı, yazar, qəzetəci, türkoloq və din adamı Stalin tərəfindən öldürülüb və yaxud sürgün edildi. Üstəlik, ağır cəzalara məhkum olanların əsərlərini hər kimsə təqib edib oxusaydı, eyni taliə məhkum olurdu. Əski proqramlarda sürgün şair və yazarlardan olan Əhməd Cavad və Əlmaz Ildırım kimi dəyərli düşünürlərin həyat hekayələri, ədəbi əsərlər və siyasi mücadilələri ilə ilgili sizə danışdıq. Bu proqramda isə sürgün günləri görən bir başqa şair və dramaturq Hüseyin Cavidin qısaca həyat hekayəsini huzurunuza sunacaq. Hüseyin Cavid 24 Ekim 1882 Azərbaycanın Naxçıvan şəhərində anadan oldu. Babası Hacı Mulla Abdullah və qardaşı Şeyx Məhəmməd din adamları olduqları üçün Hüseyin Cavidin də eyni yoldan davam etməsini istəyirdilər. Buna görə Hüseyin Cavid ilk mədrəsə eğitimini Mulla mədrəsəsində başlar. Qardaşının öndərliyi sayəsində kiçik yaşlardan bəri farsça və ərəbça dillərini öyrənir. Amma zaman keçdikcə, mollaxanada aldığı din dərslərinə qarşı ilgisi yox olmaya başlar. Bu səbəbdən din eğitimi almağı buraxıb, 1894-cü ildə Naxçıvanda məktəbi tərbiyəyə yazılar. 1898-ci ildə fars və türkcə ədəbiyyatı üzərinə bu okuldan məzun olur. Bir süre sonra gözlərində ortaya çıxan sıxıntıdan ötürü müalicə üçün Təbrizə gedər. 1901-ci ildə babası tərəfindən Təbrizə göndərilən Hüseyin Cavid əslində göz müalicəsindən ötə onun tekrar din eğitiminə qayıtması istənilirdi. Amma Hüseyin Cavid din eğitiminə davam etməyə heç maraq göstərmədi. Bu səbəblə Təbrizdə qaldığı sürəcdə fars və ərəb dillərini gəlişdirərək klasik şərq ədəbiyyatı və fəlsəfə bilimi ilə məşğul oldu. Maraqlıdır ki, ömrünün bir neçə ilini Təbrizdə keçirən Hüseyin Cavid 1903-cü ildə Urmiyaya gəlmişdir. Buna da Hüseynin müəllimi Məhəmməd Taği Sədiqiyə 1903-cü ildə yazdığı məktubdan öyrənirik. O bu məktubda yazır, Rəbiül-əvvəl ayının 13-də Urmiyaya gəldi. Bu şəhərdə mənə şadlıq üz verdi. Urmiyəni
İran'ın şehirleriyle mukayese etmek olmaz. Bu şan şehir Azerbaycan'ın şehirlerine hususiyle oxşayır. Bu şehrin İran'ın şehirlerine dəxli yoxdur. Cavidin müəlliminə yazdığı məktubda onun Urmiyəyə 1903-cü ildə gəlməsi ilə yanaşı, Urmiyəni İranın başqa şəhərləri ilə müqayisə etməsi faktı da diqqət çəkir. Məktubunda Azərbaycan toprağı olan Urmiyədən bu şəkildə bəhs etməsi onun yalnız Təbriz və Urmiyə şəhərlərində deyil, İranın bir çox şəhərində olduğunu göstərir. Görünür məktubda bu şəhərdə mənə şadlıq üz verdi sözü şairin Urmunu çox sevməsini üzə çıxartmışdır. O qədər ki, Urmudan vətənə dönməsindən 25 il sonra yazdığı Azər poemasında Zərdüştün diyarı olan bu şəhəri belə vəsf etmişdi. Urmu bir şəhərdir ətrafı gülzar. Gül bağları var ki, gəzənlər azar. Zərdüştün günəşi orada az qızar. Çox zaman Mayıs'dan seçilməz yazı. Xoşdur o toprağın Her sözü sazı. Beləliklə, bu dəyərli yazar və şair neçə il Güney Azərbaycanda qaldıqdan sonra Naxçıvana dönüb və orada müəllimliyə başlar. Hüseyn Cavid yeni yetmə çağlarında şeir yazmaya başlar və ilk şeir mənzuməsini Salik təxəllüsü ilə yazar ki, 1904-cü ilində bu şeirlərin Bəziləri Azərbaycan basınında yayınlanır. 1905 ilində yüksək öyrətim üçün İstanbula gedər. Bu müddətdə Fransa dilini öyrənib və mütəvəssətə təhsilatı ilə birgə İstanbul Darülfununun ədəbiyyat şöbəsinə girər və 1909-cu ildə oradan məzun olur. İstanbulda olduğu müddətcə Salik təxəllüsünü dəyişdirərək Cavid adı ilə şeirlərinə imza atır. Sonbaharlarda və dəniz pərisi şeirləri İstanbulda qələmə alınır ki, mahiyyət olaraq duyğusal və coşku içərir. Keçmiş günlər adlı ilk şeir kitabı 1913-cü ildə çap olunmuşdur. İstanbul Ədəbiyyat Fakültəsində oxurkən önəmli adlardan olan Əbdülhaq Hamid, Rıza Tofiq və Tofiq Fikrət ilə tanışıb və dərslərinə girər. Ayrıca Rıza Tofiqdən özəl fəlsəfə dərsləri alır. Uzun müddət İstanbulda təhsil aldıqdan sonra Hüseyn Cavid, Naxçıvan, Gəncə, Bakı, Tiflis və Rəvanda Türk və Ədəbiyyatı üzrə müəllimlik edir. Tiflisdə olduğu müddətcə Rus dilini öyrənir. 1926-cı ildə Bakı Türkoloji Kongresinə qatılar və sonra Batı ədəbiyyatını incələmək və gözlərinin müalicəsi üçün Berlinə gedər. Berlində 7 ay qaldığı müddətcə ziyalıların mənəvi istiraplarını əks etdirən bir sıra siyasi lirik və lirik epik şeirlərlə Azərbaycana qayıdır. Hüseyn Cavidi ədəbiyyat tarixində ən çox məşhurlaşdıran və ona böyük şöhrət qazandıran onun dram əsərləridir. Bu açıdan deyə bilərik ki, Hüseyn Cavid Azərbaycan romantik mənzum dramaturgiyasının görkəmli yaradıcısı və banisidir. Tarixi dramlar yazan yazar 1922-ci ildə Peyğəmbər, 1925-ci ildə Topal Teymur, 1933-cü ildə Siyavuş və 1935-ci ildə Xəyyam adlı dramları yazdı. Tarix və tarixi şəxsiyyətlərə maraq göstərən Hüseyn Cavid bir çox tarixi teatr əsəri də yazmışdır. Ana, Maral, Şeyx Sənan
Şeyda, Uçurum, İblis, Afet ve İblisin İntikamı onun diğer tiyatr eserlerindendir. İller boyu yakından Güney Azerbaycan olaylarını takip eden ve gören Hüseyin Cavid'in vatanperver ve ince ruhu Güney Azerbaycan'da yaşayan soydaşlarının azabına dayanamırdı. Monarşinin hakim olduğu istismar sistemi altında ilk hak ve hukuklarından mahrum kalan Güney Azerbaycan halkı Hüseyin Cavid'i derinden etkileyerek şairi düşündürürdü. Xüsusən Təbriz ve Urmiyada kaldığı müddətcə o ağır müstəmləkə havasını hiss edib bu barədə çoxlu yazı yazmışdır. 1933-cü ildə Telli Saz dramı və Kör Neyzən poeması bu zülümü əks edir. İdealist və təkamül arxasında olan Hüseyin Cavid yaşadığı müddətcə bir çox şeir, qəzəl, məqalə, dram və mənzum əsərlər yaratdı. Özgür yaşamı arayan bu düşüncə adamı Sovyet totalitar hökumətinin ideallarına uymadığı üçün və onların istəkləri yöndə, yəni sosializmin nailiyyətləri haqda yazmadığı üçün 1937-ci ildə tutuqlandı və sonra dönəmin qəddar hakimi Stalin tərəfindən minlərcə ziyalı kimi Sibirya buzlaqlarına sürgün edildi. Və 5 dekabr 1941-ci ildə Tayşet rayonunun Şevçenko kəndində sürgündə dünyasını dəyişdi. Vurgulamaq gərəkir ki, Sovyet Birliği sərhədləri içində yaşayan Türk aydın, yazar, ədəbiyyatçıları, xüsusən türkoloji və türklük məsələsi ilə məşğul olanlar, türk dili və ədəbiyyatı yapanlar, türk xalq ədəbiyyatı və dəstanları ilə ilgilənənlər və yaxud onları yayımlamaya çalışanlar sistem tərəfindən cəzalandırılıb, sürgün edilib və ya qurşuna bağlanırdılar. Hər bir yazar, tarixçi və ya fikir insanı ölkəyə öz kültürünü təbliğ etsəydi, ona casus gözü ilə baxılıb, tutuqlanırdı. Bu dönəmdə öldürülən, sürgün olunan, cəzalandırılan türk aydınlarına baxdığımızda çoxunluğu Latin alfabesini və dildə birliyi müdafiə edən türkçü turancı aydınların olduğunu görməkdəyik. Ona görə də Sovyet hökuməti tərəfindən Hüseyin Cavidə verilən ittihamlar pan-türkist, pan-islamist və antikomünist suçlamaları idi. Ölümündən illər sonra cənazəsi Naxçıvana gətirildi və 1996 ilində adı unudulmayan bu şair və yazar üçün anıt məzarı dikildi. Ruhu şad, yolu gedərli.